İslam'da da bir müddətdən sonra ayə nazil olub Nur surəsinin 30 və 31-ci ayəsindəki Allah təala peyğəmbərə buyurur ki: "Ya Muhammed, möminə qadınlara denən ki, başlarını örtsünlər və bədənlərini naməhrəm kişilərdən gizləsinlər." Hicab, yəni ərəb dilində də hicab örtünmək mənasındadır. Yəni bir çox mənalı kəlmələrdə hicab işlənir. Hicab yəni örtün bədənini sadəcə özünə məhrəm olan ata, anan, qardaşın və evləndiyin kişidən başqa sənin naməhrəmin bədənini görə bilməzlər və qadın da müəyyən ölçüdə Quran deyir ki, bədənini örtməlidir. Bir üzdər üzü görünə bilər, dəstəması hissəsinə qədər, bir əllər biləyə qədər, bir də ayaqlar, yəni bu ayaqlardan bunlar qədər görünə bilər. Bundan artıq şey qadağandır. Bunda da hicab deyirlər. Və başqa mədəniyyətlər, məsələn, Ərəbistan əgər baxsaq, Ərəb milləti çox bağlanırlar, qara rəng geyinərlər, bəzən gözlərini də bağlayarlar. Farslarda da, gene həmçinin İranda da bağlanma, gözlər bağlanmaz. Onlarda birbaşa bağlayar, fəqət dəstəmaz yer açıq olar. Bu da bir hicab deyir, buna çadra deyərlər. Çadra və hicab, ki, məsələn, bu gündə taxınılır, bunların hamısı eyni məni daşıyır. Qara hicab, məsələn, onunla geyinən hicabların fərqi nədir? Məsələn, bugün qara çadra geyinənləri, bayaq da dediniz kimi, qara çadra geyinənləri dünyada terrorist kimi baxırlar. Əgər televizorda qara çadra və yaxud da tifrizə çıxdıq, qara çadra al gördüksə, cavama çəlləşir, onlardan uzaqlaşar. Yəni, onların geyimində problem varmı? Yəni, o terrorist geyinli mi xeyil? O bir dənə Allahın əmridir, bədənlə örtməlidir. Əlbəttə ki, yəni, təcrübəmiz də olub da, həm kişilər üçün, yəni kişi yanında bir dənə hicablı qadın görünəndə, yəni müəyyən qədər qınanırlar və yaxud da müəyyən qədər kəm gözdən baxırlar da. Çünki qadın bugün, bayaq da dediyim kimi, qadınlar, yəni hicablı qadın bugün dünyaya təbliğ vasitəsilə, məsələ, pis tanıdırlar. Yəni hicablı qadın deyiləndə biraz qorxurlar. Eyni zamanda da saqqallı kişilər bugün məsələ partlayış edirlər, başqa yerlərdə İslam adına, cihad adına çalar, Allahu Akbar deyib başlasırlar ki, onlar bizə zərər olur. Əlbəttə ki, bizdə bir yanda gedəndə, yəni saqqalımız görəndə və yaxud Allahu Akbardan da bizə pis baxırlar. Amma əslində ki, bunlar bizim niyyətimiz əslində vətənimizə də bağlayıq, biz öz bayrağımızı, öz dövlətimizi də sevir. Yəni hicab olmaqdan bu demək deyil ki, biz başqa bir